Xəqani Cəmilli 22 fevral 1995-ci ildə Yevlax rayonunun Varvara kəndində anadan olub. Səmədov adına kənd tamlıqda məktəbində təhsil alıb. Gədəbəy rayonundakı ensaylı hərbi hissədə həqiqi hərbi xidmət keçib. Xidmət zamanı cəbhədə düşmən postu ilə üzbəüz olub. Döyüşdə və ictimai siyasi hazırlıqda əldə etdiyi yüksək nailiyyətinə görə Müdafiə Nazirliyi tərəfindən fəxri fərmana layiq görülüb. Hərbi işə böyük marağı və sevgisi olan Xəqani Azərbaycan Respublikası Silahlı Qüvvələrinin təlim və tədris mərkəzində fəaliyyət göstərən mutatıcı taqım komandirinin müavini kursunu bitirib. 2016-cı il dekabrın 16-sında Ağcabədi rayonunda yerləşən hərbi hissədə gizir kimi xidmətə başlayıb. Bir neçə aydan sonra Füzuli rayonunda yerləşən hərbi hissədə fəaliyyətini davam etdirib. Əsl hərbiçi xarakterinə sahib olan Xəqani ailəsini, valideynlərini nə qədər çox sevsə də, onların qayğısına qalsa da heç vaxt işi ilə bağlı danışmağı sevməzmiş. Amma işğalda olan torpaqlarımızdan söz düşəndə hər kəsi rahatladan cavab verirdi. Arxayın olun, elə bir ordumuz var ki, döyüş əmri verildiyi andan sonra az müddətdə nəinki Qarabağı, onun ətrafındakı əsir bölgələrimizi, ermənilərin indi yaşadığı İrəvanı, bizim qədim torpaqlarımızı da düşməndən təmizləyə bilərik. Səbr edin, o gün uzaqda deyil. Döyüşlərin qızğın çağlarında imkan tapan kimi valideynlərlə danışır, hər şeyin çox yaxşı olduğunu, tezliklə qələbə çalacağımızı söyləyirdi. Atası oğlunun ölüm xəbərini almasından, keçirdiyi güclü sinir sarsıntısından indi də həyəcansız danışa bilmir. Xəqani taqım komandirinin müaviniydi. Füzulinin azadlığı uğrunda döyüşlər zamanı 25 nəfər əsgər ilə əmr aldığı istiqamətdə döyüşürdü. Elə o döyüşlər zamanı da minamyot atəşinə məruz qalırlar. Balam da daxil neçə-neçə döyüş şəhid olur. Bu, oktyabrın 1-də baş verir. Həmin gün səhər-səhər Xəqani ilə danışmışdım, amma axşam saatlarında onun telefonundan gələn zəngə cavab verdim və sonradan özümdən getmişəm. Bilirsiniz niyə? Zəng edən bir erməni idim və Xəqaninin ölüm xəbərini o mənə dedi. Telefonu açanda xəttin o başındakı adam əvvəlcə məndən rusca bilib bilmədiyimi soruşdu. Mən də bilirəm deyəndə söyüşlərlə mənə dedi ki, bu telefon sənin oğlunundur, onu mən öldürmüşəm. Sonradan döyüş yoldaşları oradakı erməniləri necə məhv etdiklərini, oğlunun qisasını aldıqlarını danışaraq ataya toxtaqlıq verirlər. Mansur ailən kimi dayana bilmir. Xəbərin doğru olub olmadığını bilməkdən ötürü Xəqaninin döyüşdüyü bölgəyə, Füzuliyə gedir. Amma ona çox irəli getməyə icazə verilmir. Xəqaninin ölümündən düz 8 gün sonra onun nəşin doğma kəndinə gətirilir. Onun dəfni çox qələbəlik olur. Ailəsinin istəyi ilə cəsur döyüşçü Varvara kənd qəbristanlığında torpağa tapşırılır. Mən bilməzdim ki, 26 yaşlı oğlum bu qədər hörmət sahibiymiş deyə atar qürurla bildirir. İnanın, az qala hər gün neçə-neçə döyüşçü dostu bizə baş çəkir. Oğlumun igidliklərindən danışır, yardımlar göstərir. Çox razıyam dövlət başçısının şəhid ailələrinə münasibətindən deyə bilirsiniz ki, Xəqani həlak olan vaxtı Şuşa hələ azad edilməmişdi. Bəli, amma Xəqaninin iştirakçı olduğu əməliyyat Füzuli Xocavənd Şuşa istiqamətində olduğundan Şuşanın azadlığı uğrunda medalına da layiq görülüb. Cəmilli Xəqani Mənsur oğlu ölümündən sonra Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin sərəncamı ilə vətən uğrunda cəsur döyüşçü Füzulinin azad olmasına görə, Şuşanın azad olmasına görə və Xocavəndin azad olmasına görə medalları ilə təltif olunmuşdur. Axar gözlərinin yaşı